Salam dostlar. Yenə mən. Bu gün sizə fərqli bir qonaq gətirdim. İmran gəlib bu günləri bizim Ə, videomuza, veriləşimizə deməyə videomuza. İmran gəlib, kesən Necat gəlmişdi. Bugünkü mövzumuz belədir, yəni. Əslində millətimizə, cəmiyyətimizə lazım olan bir məsələdir. Əxlaq polisi bizə lazımdır ya yox? Dövlət olaraq, millət olaraq bizim ehtiyacımız var ya yox? Bu barədə İnşallah ki İmran öz dəyərli fikirlərini bizə bildirəcək. Roma səhnəndə də ki, əxlaq polisini e, deyirəm bir anlaş, adətən e, İslamı, yəni dini ölkələrdə olur da, İranı götürək. E, başqa ölkələr bilmirəm, bəlkə də digər ölkələrdə də var əxlaq polisi, amma əxlaq polisinin əsas məqsədləni ibarətdir. Onlar e, ümumi mənəvi dəyərlərin e, əgər pozularsa, nəsə, misal üçün çöldə ə misal üçün də ə, qadın ə, hicabını səhv taxıb əxlaq polisi ə, belə şeylər onların on, nəzarət etmə etməli şeylərindən biri də budur ki, yaxınlaşma o desin ki, ə, misal üçün hicabı tam tax. Bu dini söhbətdir. Amma sənin nəzərdə tutduğun misal üçün əxlaq polisi bizim cəmiyyətimizdə indi bizim cəmiyyətimizdən danışacağıqsa, bizim cəmiyyətimizə əxlaq polisə lazım də yoxdur. Yox? Yəni sualın yəni ki, bundan ibarətdir də. Ə mən düşünürəm ki, əxlaq polisi bizim cəmiyyətimizə o qədər əhəmiyyətlidir. Hal-hazırda bizim ə, respublikada istərsə məsələn yəni bizdə ümumi birə görsə terminlə deyəcəm də, terminlərlə, yəni sənədlərdə hərbi şey biz demokratik respublika salırıq ki, bizdə fərqli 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 xalqlar, millətlər var və biz seçir bu əxlaq polisini yerdə bilməliyik hal-hazırda. Yəni bizim ə, nə millətə yoxsa Dövlət baxımından deyirsən, yəni struktur baxımından deyirsən. Ümumiyyətlə də yəni biz ə, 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 Yəni mill milli mədəniyyətdən keçməsi bu qərarı. İslam ölkə yox. deyil. Yo, sən niyə əxlaq polisini sırf İslamla bağladın? Çünki əslində əxlaq polisi ilk növbədə buna bağlıdır. Niyə? Yə, əxlaq, əxlaq ümumiyyətlə insanın özündən gəlir. Yo, sözsüz ki elədir, amma yenə də məsəl üçün də bir misal gətir Sənin ölkəndə əxlaq polisi var və qoyaq dini söhbətlərə qarağa. Məsəl üçün nəyə görəsən əxlaq polisini istəsən istifadə edirsən öz ölkəndə? Çox gözəldir. Ba belə deyim. Elə kaqraz mən demək istirdim. Yerindəcə elə sən də sual verdin mənə. Mənim üçün ümumiyyətlə əxlaq başlayır evin içərisində. İnsan evin içərisində aldığı tərbiyə, mühüdündür təbii ki, indi baxır ailə-ailə dəyişir. Daha sonra onun çöldə icraatı O insan necə çöldə əxlaqını icra edir, belə deyimiz. Məsəl üçün e, mini vasitələri, avtobus və yoxsa metroda, məsəl üçün də belə deyim. E, telefondan uzada danışmaq, e, telefondan uzadan danışmaq e, və yoxsa da dostları ilə bir yerdə metroda və yoxsa marshrutda yenə də təbii ki, cəmiyyət arasında qışqırışqırı danışmaq, nə heç kimi veljin almadan e, gülərək danışmaq bu özü əxlaqıdır, əxlaqsızlıqdır daha doğrusu. Çöldə gedə-gedə insanların ıı, sıx olduğu yerlərdə heç kim umursamadan düşürdümüşyən uca səslə yenə danışmaq, özünü meymun kimi aparmaq. Bildiyin, me meymun elə aparmır özün əslində. Meymun normal deyiməyini versən keçir oturur qrağda. Meymunluq etməməyə. Yenə də deyirəm. Sonra ıı, Malakan bağının yanında Gəlib maşınları axşam saat 7-dən sonra Malakan bağının yanında maşınları düzməyə, maşınlara musiqi qoymaq. Malakan bağının muxtar respublikası. <laughs> <laughs> yox, yox, yenə də yox. Məsələn mən gördüyümü deyirəm də. Malakan bağının yanında maşınları düzürlər, maşına polnoxod musiqi sanki o vaxtı oyun var idi, oynayırdı o geta. Orda kod kod yeyirdik, mm -hmm. qız otururdu maşına. Əs, sanki ə, maşında musiqi qoyublar və qız yəb oturacaq maşına. Belə bir düşüncə var insanlarda. Yəni yenə də orada yaşayanlar umursamırlar, bu özü əxlaqsızlıqdır. Məsəl üçün ə, restoranlarda, restoranda, kafedə, yenə də dediyim kimi, ümumiyyətlə bir insan heç kimə umursamadan, ucdan danışırsa, ə, öz problemini dostu ilə, telefonla yenədirəm, ucdan danışırsa, ə özünü çöldə apara bilmirsə. Əsasdır, əsas da burada bəzi ana bacı söhbəti eləyənlər var ki, bilirük də bu günlərdə çoxdur. Təbii ki, yaxşılar, həqiqətən eləyənləri nəzərə tutmuram, amma dırnaq arası ana bacı söhbəti eləyənlər özləri əslində çöldə anaya bacıya hörmət qoymurlar. Qırağdan keçən kimis anasına, bacısına hörmət qoyurlar, amma gəl ki, qırağda 3 dənə pantovı quruqda belə deyim üç nəfərin pantovı yığıldığı quruqda durub ana bacı söhbət edirlər. Cəmalıt anası bacı və teması da o bildiyimiz termindir. Amma gəl ki cəmə evdən çöldə çıxdılar. Ana bacı anlayışı, ana bacı hörməti, qadın ümiyyəti qadına olan hörmət bunlarda itir. Bu anlayış itir. Bu qədər hətta ölkəmizdə bu qədər problem var bu günlərdə sosial şəbəkələrdə olan problemlər var. Çöldə çoxsaydır problemlər var, dəyişir. Bu qədər problem olduğu halda elə durub həmin o ana bacı söhbət edib, ana bacıya hörmət qoymayan şəxslər elə durub shortik söhbəti dedilər. Shortikdə global bir problemə gətirib çıxarddılar ki, Azərbaycanda kişi və yaxud oğlan xeyli va niyə shortik geyinir? Bu qədər problem olduğu bir dövrdə. Yəni belə, məncə mənçün əxlaq polisi sırf buna görə lazımdır. Həqiqətən söz ə, söz olsun deyir dinmirəm. Həqiqətən bizə əxlaq polisi lazımdır. Sırf niyə görə bu günlərdə normal bir ə, ailə Həqiqətən normal bir ailə. Çölə çıxıb rahat öz ailəsi ilə gəzə bilmir. İstəyirsinizsə məndə belə bir xəstəliyi var, kimisə yenə utanmaq xəstəliyi. Keçən videoda dedimmişdim. E, mən hətta tək çıxıram çölə, məsələn də kimsə qırağda özünü apara bilməyə və ya tərxədə edir, mən onun yerinə utanıram. Bu isə məni avtomatik narahat edir. İstəyirsinizsə məni narahat edir. Mən artıq cəmiyyət arasında şəhər, insana çox olduğu yerdə ümumiyyətlə gəzmək istəmirəm, restorana getmək istəmirəm, cəmiyyətdən uzaqlaşıram istəyirsiniz və mənim kimi də bəcə minlərlə, yüz minlərlə insan var bizim ölkədə yaşayan. Dünyəcə deyirlər kimi nəyə çatışmırsa ondan da danışır. Ya bu ana-baca söhbəti. Yambla yambla da, yanımda da demişdi bunu rusiyalılardan biri. Amma əxlaq polisinə gəldim də burada bir şey var ki, əxlaq polisi əgər söhbət ana-baca mövzulardan açırsa və yaxud ə, Malakan bağının yan ə, Malakan bağının yanında maşına ə tam nəhət tam nəhət vermək belə şeylərdə bu əslində bizim respublika üzlər özü də qoyduqları <laughs> məhni budur. Çatsın sözüm qırdı. Bir sənin ətiyə yoxdur bu belə şeylərdə axlaq polisindən nəyə görə? Çünki burada daha çox Azərbaycan Respublikasının ə, konstitusiyasında və ondan da başqa qanunvericiliyində buna aid bəzi qanunlar gəlir buna toxunur. Məsəl üçün əsayişi əsayişin Berger olur olması. Evə həmçində biri biri də var. Rəqəmlərlə dil yerdim, söz yalımdan çıxıb həqiqətən. Model olardısan. Model olardı, yerləyəcədim sən rəqəmlə. Ölçüman... Yəni məsəl üçün sən ə, cəmiyyətin içində söyürsənsə, söğür genetik ifadələrdən istifadə edirsənsə, səslük salırsansə Digər insanların, o insan hansı ki, səni narahat edirsən, onların tam haqqı var ki, səni şikayət edəsinlər və bu hüquq tərəfindən, yəni sənin haqqın bərpa oluna bilər və sən bir insanı şikayət edib ə, o insanı cəzə cə, həmin o insanın öz cəzməsinə ala bilər. Yəni bu heçburda ehtiyac yoxdur əxlaq polisinə. Çünki burada elə bizim hüquq mühafizə orqanları bununla məşğul olurlar. Amma əxlaq əxlaq polisinin həqiqətən nəyə görə lazım olduğunu ə, O məntiq məsələ dəyərkə ki, Azərbaycanda əxlaq polisinin ola bilsin ki, sən zövq məsələsində gəlib çıxırsan bu əxlaq polis söhbətinə. Yox, mə belə deyim də sənə İmrana. Yəni bro, ə, bax yerə yəni, deyirəm sənə. Ə, məsəl üçün inkişaf etmiş dövlətlərdə, çölə məsəl üçün deyirəm də indi zibil atdığın yerə və yaxud da çox siqaret çox məsəl üçün yerə atdın, dərhal cərimə tətbiq olunur. Düzümə? Baxmırlar kim səni kimi qoxumusan. Əmiyət hardan gəlmisən? Turist belə olsun, sənə müəyyən bir e, nəzarət etmiş cərimə var. O tətbiq olunmur. Düz kəsən üzrə sayt. Kanada ilə yoxdur o səbəbdə. Yoxdur Kanada. Yer alt problemi yoxdur. Onu sənə pis baxacaqlar. Də yəni mən əslində gözlərlə qəniyəcəklər ki, sən niyə gəlib bunu elədin. E, əxlaqsızlıqdır da qarşı insan əxlaqsızlığıdır o da. Bir növ insan əxlaqsızlığıdır, düzdürmü? Amma siz əxlaqsızlıq deyirsinizsə, haqqı maşını sürərkən poçt qutulası da cərməsi var. Nöygəzədə də olsa ona yoxdur da. Ona yoxdur, hı, amma məsələn Avropa dövlətlərində də bir məsələ var ki, Şengen olanlar hə, hamısında, hə, var. hamısında var, var, var. Hamısında var. Hamısında var. Hə, Azərbaycanla da başlayıb bu məsələ. Mərkəzi yerlərdə həqiqətən mərkəzi yerlərdə bir ara qərar qüvvəyə mindikdən sonra mərkəzi həqiqətən deyə bilərəm ki, çünki bizə kəmər də artıq heç kim taxmır deyirlər ki. Hə, yəni başlayanda bizdə biraz başlayanda daha çox ciddi nəzarət olur. İnşallah ki, bundan sonra da nəzarət olaraq qaydalar, qanunlara Ə, indi məsələ nədir? Ba, e, mən Lori Dil də deyəsəm bir vətəndaş olaraq fikrimi bildirirəm. E, normalda məsələsində kimsə e, polis bunu görsə təbii ki, təbii ki, sizin kimi şikayət etmək olar. Bu biraz uzun prosesdir. Şikayət eləyə, yəni buna da gəlib çıxacağam bu məsələyə də. Yəni polis görürsə dərhal həmin şəxsi tutmalıdır, qırağa çəkməlidir, müəyyən bir e, nə prosedur olmalıdırsa onu eləməlidir. Və e, maddi olaraq da e, nəzər ne, ki o vaxtı maska taxanda cərmə tətbiqi olur. Maska taxmayanda cərmə tətbiq olunursa, yedin. yol keçəndə necə cərmə tətbiq olunursa, mənim də isteyim odur ki özünü apara bilməyəndə müəyyən bir orada məsələlər olacaq. Söyüşsəyə bilər, qışqıra bilər, tomla danışa bilər. E, məsəl üçün mən bildiyim bir neçə dövlət də var ki, Avropa dövlətləri. Orda hətta telefonla belə sən qışqırışı danışa bilmərsən. Kimsə narahat edə bilərsən. Bunun polis görəcəyi tətbiq, e, tətbiq e, polis görəcəyi təqdirdə səni cərməyəcək. Yəni belə bir hallar da var. Ya məsəl üçün polis bunu görəndə dərhal müdaxilə etsə, mənim istəyim budur sadəcə. Və bu istər istəməz insanı yaralı yerinə vurmaq lazımdır. Bu da maddi addır sən bununla əgər bizim e, milləti pandemiyə dövründə necə bizim millət ümumiyyətlə insanlar pandemiyə dövründə maska taxmadığına görə cərimə etməsəydilər hər kəs məsə et ki maska taxmayacaqdı qardaş. Amma cərimə məs o cərimə maddiyat. İnsan e, indi ələssizlikdən və yoxda imkansızlıqdan insana hətta canından belə əhəmiylidir hal-hazırda bəzi şəxslər üçün. Yə ona görə o cərimə tətbiq olunacağı təqdirdə məncə bu Cöldə olan gördüyümüz əxlaqsızlığın da qarşısını bir növ almaq olar. Və əxlaqsızlığın qarşısı sırf ona görə mədəniyyətsizliyin. Belə də əxlaqsızlıq bir amzamalısa boş oturacağıdı, başqa şey deyirəm. Yəni ə, ədəbsizliyin, mədəniyyətsizliyin qarşısını almaq bizə daha çox nə də yarayırsa cinayətlərin azalmasında. X1 adam gedir, X1, X2 orada özünü apara bilmir. X1 yanında ailəsi iləndi. Ya sevgilisindən də nişanlısına fərq etmir zılız göstərməmək üçün yanında olan o tərbiyəsizliyi, əxlaqsızlığı e, tətbiq edən birini susturmaq sonra yaxınlaşacaq, öz iradını bildirəcək. O da təbii ki, mədəni siz adamdır, bunu başa düşməyəcək. Zaten başa düşən olsa, anlayışlı olan adam olsa, ona eləməz. Yəni istərsən söz söhbət olacaq və bu nə, nəticədə e, davada alaşa gəlib çıxır, cinayətə gəlib çıxır, Allah uzaq eləsin. Yəni bu kimi hallar çox olur. Çox olub kafedə, restoranda hətta bu yaxınlarda cinayət olmuşdu. Bir nəfərə ömürlüy verdilər. O bəsə 9 il, 10 il həbs verdilər. Orda da bu restoranda bir ailəsi oturmuşdu. Bir orda içib, nə özünü aparıb bilməyib, söyüş söydüyünə görə bu onun öz iradını bildirmişdi və bir-birini soxmuşdu. Zəncəx əxlaq polisisi bu cinayəti saxlaya bilərdim əvvəllər. Bəs ona görə deyirəm, əxlaq məsələsi, əxlaq polisi ölkədə olsa, artıq insanlar biləcək ki, cəmiyyət arasında söyüş söyünmə olmayacaq, cəmiyyət arasında qışqırma olmayacaq, cəmiyyət arasında təxəyyül eləmək olmaz. İnsanları narahat etmək olmaz. İstər istəməz bu artıq ö, maddi olaraq ö, özündə sıxıntı, maddi olaraq özündə qorxu yaranandan sonra artıq onu etməyəndən sonra təbii ki başqası ilə niyəsa söhbət düşsün ki. Niyə yəni, yəni, problemdir? Təbii ki, ki. Yəni bir-iki nəfər mərd məzar çıxar yerdən sonra, bundan yəni, sonra ən ideal ölkədə belə, yəni var yenə də. Ümumiyyətlə yəni, cəzalandırma sistemində qamçı və kökə məsələsi var da, bizdə də daha çox qamçı yaraşır belə söhbətlərdə. Həm cərimələrin qiymətinin artırılması. Yəni hal-hazırda məsələn dediyim ki, üzr istəyirəm sözü kəsdim. Yəni o hamı şamil eləmirəm, amma insanlıqda artıq sırtlıq yanıb, insan bədənində sırtlıq yaranıb. İnsanları qamçı ilə yox, elə pulla cəzalandırmaq elə Hə, elə gəlmiş puldur da bizə. Yüksək çərmələr e, olmalıdır, yoxsa və həmin o çərmələri tətbiq edərkən onları uzunmüddətli, yəni həqiqətən onları icra etmək lazımdır. Həmin o protokolları yazmaq və indi necə bu dedin ki, necə o prosedur başa düşə bilmirəm, amma yenə də bunu uzun müddətli və hətta davamlı şəkildə eləməli lazımdır, yoxsa bir müddət bir qanunverici çıxır ortaya, ondan sonra da onun başını buraxırlar, necə ki Kəmal Əis məsələsi də. Uh -huh, nice. Yəni bu normal bir şey deyil. Uh -huh. Bilsə niyə görə? Cəməlin Cəməldin, Kəməlin səfərləməsi cərməsi 40 manat idi. Ondan da bir az istifadə elədilər. Hə indi cərmələr ödənilirdi, sonra başını buraxdılar. Nəyə görə? Ona görə yox ki hüquq mühafizə orqanlarına cərmə yazmaq artıq yorur. Ona görə ki Həqiqətən bizdə bir, alınmır da, yəni alın mən təmbeləm və yoxsa ki ə, ya gələm mən burasən, qamçılayasan, ya da ki o qiymət həqiqətən qalx qalxmalıdır ki 40 manat qalxmalıdır, söxsüz qalxmalı. 40 manat qalxı. Məsələn xaricdə kəmlə görə ə, orada desəm 40 40 dollar. Yox, çox yox. Məsəl üçün mən Avropanın bilmirəm Dubayın özündə ə, bizim ha. dostumuz var Bilal. Mənim adi mişdim, mən salona göndərəsən, salamlayaram Bilal. Hə, Bilal, məsəl üçün maşını sürmüşdü. Mən dedi, qırmızından keçdim. 1000 neçə yüz 100 dollar və ya 1000 neçə yüz evro mənə cərimə yazdı. Ola bilər, çünki Kanada 300-200 -du dollar. Dubayda dollar. Yəni, yəni qırmızıya görə. Yəni mən bilsəm mənə 1000 dollar və 1000 üstü cərimə yazdılar. Hə, yaşıra saxlayaram. Hə, yəni mən qəti sürətdə heç ora yox, heç maşın sürmərəm mən. Hə, Başa düşürsən? O qorxu artıq məni saxlayır. Yəni belədir. Əlbəttə məbələdi 40 manatlıq söhbət yox. İndi bilsən də cərmələrin ə, məbləği nəyə görə əsaslanır? Azərbaycanda ə, aşağı ə, maaş, orta orta statistik maaşa görə, ondan sonra insanların hər də insanların qazancına görə buna görə hesablanır və orta bir məbləğ çıxarılır. İndi yenə də buna baxmayaraq, hətta bizim ə, aşağı maaş nə olsa da, cərimələr yüksəlməli və onlar icra olmalıdır ki, belə söhbətlər olmasın. Və mən görməmişəm ki, belə bir şey tətbiq edəslərindən. Eləsə də hələ olar. Yəni nəyə görə? Amma yenə də insana başlayacaq ki, maaşlar bu qədərdir, cərimələr bu qədərdir. Olsun da. Hətta olsun da. Mən də onun yəni, təsirəm ki, çox gözəl bir şeydir də. Yəni əxlaqə görə dəyər. Mənim bu mövzuda yekun ə, belə deyək, fikrim və gəldiyim nəticə oldu ki, ə, hüquq mühafizə orqanları, əxlaq polisi də indi bizim danışdığımız ə, Ə, yəni nəyə nəyə nəzər tuturam? Avtoritet avtoritet olan şəxsləri qoysaq kənara, insanlar ilk növbədə özlərindən başlamalıdır. Hətta o insanlar hansı ki öz unvanına hər hansı bir nalayiq ifadə edə bilərlərsə, bu elə deyil ki, əlinə bir çaq götürüb gedib ə, söhbəti həll eləməsi. Çünki əgər sən ə, kiminsə qeyrətli namusunu çəkirsənsə, sən ilk növbədə sən ə, öz bu Əgər sən kimisə qərar verirsənsə, qeyriyyatını... söz eşitmək istəmirsənsə söz söymə. Yö, bir, bir sənə dedim elə məsələn, əgər sən kimisə qeyrət, namusunu çəkirsənsə gedib kimisə, kimisə öldürmək buna görə ə, sən yenə də qeyrət, namus çəkdin insanları arxada qoyursan bununla. Sözsüz o bəlli məsələ, əlbəttə ki, o öz ailəvi göz yaşı da qoyursan. Nəticədə heç nə əldə etmirsən. İndi hər kəsin də əsəbi yerində deyil. Yəni bu deyə İnsanlarda ümumiyyətlə özümüz bizim ölkədə də yoxdur. Mən baxıram xəbərlərdə izləyirəm dünyada baş verən protestləri. Hamının əsəbləri çorlanıb. Amma ged gedə-gedə zaman keçəcək zətin əsəblər ə, tarıma çəkilir və belə prosesdə məncə əxlaq polisi çox böyük funksiya, çox gözəl müsbət tərəfin funksiyaya yerin yetirər ki, ən azından belə necə riski, yəni biz bilirük də, bilirük ki, bunu elə söy başımıza bu şey gələcək. Ən azından o biz onun qarşısında olacaq ki, biz onu eləməyə Başın bu səcanı burdan götürsəm, deməli mənə zərər vermədi. Mən əxlaq polisinin əksinə təklif edərdim. Necə ki bizdə çoxlu könüllər var hər sahədə. Könüllü könüllülər kimi bir qurum olsun. O da ola bilsin ki, tabe olsun hüquq mühafizə orqanlarına. Elə daha yaxşı o könülləri ciddi alın olmayacaq. Azərbaycan da könüllüləri heç va ciddi alınmır. Yəni açıq danışıqda, yəni də tə, on təbi ki biz eləməmişik amma ətrafdan görmüşükdə. Yəni girirsən Asan Xidmətdə ən çox könüllülər. Yəni ha. Asan Xidmətdədir də. Hə? Bəndinizmi asan... bizim xidmətinə? Əgər ümumiyyətlə yaxınlaşsan so, və bilirsən ki, o maaş almadan işləyir. Könül, hörüm, yəni xoğun. adı odur da. Yəni yo, təbii ki indi bizə aid deyil də bu inzarifi deyirük. Əslində, əslində bura könüllü olmaq çox, çox gözəl bir şeydir. Ümumiyyətlə könüllülük nə demir? Könüllü yardım hər hansı bir sadi fərqləmə yardım etməkdir. Təcrübə, öz bildiklər və təcrübələri açılırsan, kiməki o da bilici bil, bil, olmayanda, məlumatı olmayanda məlumatlansın. Əslində könüllü olmaq Ə, hər tərəfli göz, yəni onun mənfi tərəfi yoxdur məncə. Prosta amma bizim cəmiyyətdə o könüllü anlaşı, maşsız, pulsuz işləyən qul. Nə görəməndim ki, belə əxlaq polisinin yerinə könüllülər əvəzələsin, belə şeylərin. Ona görə ki, necə könüllər? Əgər belə ciddi söhbətlərdə, bir az kriminala aid olan söhbətlərdə, ona görə də elə könüllər seçilməlidir ki, bu ana bacı söhbət edənlər, söyüşlə danışanlar, qışqıra-qışqıra danışanlar Qabağında elə bir könüllü görsün ki, heç könüllükmir hesab eləməsin. Sadəcə artıq narahat olsun ki, bizə hə, baxırlar, yəni bizim damımız. Polisə dəstəyi kimi idmançı şəxslər məndə. Bizdə var ya da polisə dəstək. Biz də onlar e, polisin demək olar ki, e, səlahiyyətində, bəzi səlahiyyətində olan şeyləri yerinə yetir, icra edirlər. Amma əxlaq polisi yəni də deməliyəm sadəcə hüquq Daxili Şənan Nazirliyinə tabe olan və ya xorudakı hər hansısa bir hüquq mühafizə orqanlarına tabe olan bir qurumun könülləri olsun hansı ki ə, şəhərdə şəhərin mərkəzində və digər hissələrində ə, belə şeyləri nəzarət etəsin. Belə deyək də, de, yəni dövlət onlara icazə verə şey səlahiyyət versin ki, onlar ə, belə bir hal görəndə onları rahat şəkildə cəzələməsinlər. Am burda bir problem var, cəzmə Bizdə təəssüf ki, belə qurumlar, hansı ki, çox da idarə olunmur, söhbət gəlib ona çatanda öz bir azlıq olsa vəzifələrindən sui-istifadə edirlər və o da ona gəlib çıxa bilər ki, sabah kimsə elə-belə öz yolunu saatçıca gələcək, izəhərə gəlsə məsəl üçün. Bəli evə. Yəni bəl. olacaq. Xalq. Onun onun zaten İmran qarşısına almaq olmaz yox. Yəni o mümkün deyil. Onu istəsən də sən qarşısına ala bilmərsən. Yəni o, insan, o insanın oja insanın özünə aslıdır. Əgər o deməyir ki, o əxlaq polisi işləyən şəxs özü əxlaqlıdır baş baş düşdün. Yəni insandan insana dəyişir, söhbət yox. Sadəcə bizə lazımdı sistem oturursun. O sistem, o qayda, o sistem oturursun ki, ən azından bilirsən ki, bu ölkədə belə bir şey var. Bizim qanunvericilikdə, konstitusiyada belə bir dəyişiklik oldu, belə bir qanun var, belə bir cərmələri var, belə bir sistem var ümumiyyətlə başa düşdün. Ona görə lazımdır. Təbii ki, şərəfli yenə də şərəflidir, şərəfsiz yenə də şərəfsizdir, söhbəti yox. Yəni bu o demək deyil ki, sən forma geyindinsə, vsü, sən olacaqsan ideal insan. 4də 4 də bir insan. Yəni bir şey yoxdur. Yəni bunlar hələ olunsun ki, bu Azərbaycan bu qlobal e, problemdə düzəlsin, bu shorting problemi. Yə yəni, bu günləri shorting məsələsi çox böyük qlobal problemdir. Yavaş-yavaş yavaş-yavaş <coughs> shorting məsələsi artıq məzəb ikən sevilir və bu da yaxşıdır. Yox, hələ də eləyənlər var, shorting məsələsində. Və gələn siyasi insan. Abi, gəl çıxaq şəhərə, müsahibə alaq. Hər özə bay yaşlı orta təbəqəni demirəm. Cırf gənclərin özündən. Müsahibə alaq, qardaş. Hı. 10 nəsinə yetcisidir ki mən pis baxıram. 11 saatına. Hə? Video çəkərsə, demisən sual sorğu. Video çəkirsiz də. 10 nəfərdən soruşursuz, yetcisidir ki şortika pis baxıram. Nəvəm az qala şeydə çıxıram da söyürəm. Nəsə götürsə, həmin o videolar götürülür. Ona görə, yəni mənim ki, Youtuberlə söhbət eləyirəm də, Youtuberlə təngidə, Youtuberlə çatışmır. Hələ insanların məzəbiyyətinə çevirirsiniz. Instagramda qoy paylaşırsınız. Necə ki, AY söhbətin məğlulu. Paylaşırlar. Paylaşırlar bu günləri. Və səncə həmin insan gedir şəhərləri oxuyur. Görürsüz, bununla məzəlinə fəxr edirəm. Yox, o özünün sorğulu hissəsində gecə yata bilmir. Ay inan inan ki, mən, mən adamlar tanıyıram ki, fəxrlə e, çıxırlar, məni paylaşdır, məni reklam edər. Həmin insan sən dediyin halda ki, fəxr edir ki, onu qınırlar, o yamazhistdir? Yox, e, var, var, mən həqiqətən tanımıram. Real həyatda indi santanıram ki, ay qardaş bu günləri qabilə qabilə biznes olmasın. Qab qabilə yalnız bilə bilər zəng edib özünü soyduran insanlar var. Bu bizim tarix, tariximizlə, tariximizə bağlıdır bu ə. söhbət. Yəni lap getsək də bu ə, ipək yolu söhbəti və sair ki həzz almaq söyləməkdən, hətta yəni, söyləməkdən həzz almaq bir də ki ə, bu qeyrət namus söhbəti həmçün ona da aiddir. Bu da tarixə gеbdirənəcək. Məndə çox tarixdə, yəni bilmirəm bəzi şeyləri bilirəm. Birdə hədə bildiyim qədər bilirəm. Hı. Yəni tarixçi deyiləm də. də Ona ki. görə də bu söyləmək məsələsini çox gözəl başa düşürəm. Niyə görə insanlar sevir bunu? ə bunu çaresini də bilmirəm təəssüf ki, amma mən həmən insanları ə, müzakirə obyektinə heç vaxt qoymamışam niyə görə? Çünki o insanlar ə, çoxluq təşkil eləmir. Ə, o TikTokda gördüyümüz sadəcə biz TikToka baxırıq deyib biz onlara görürük. Əksər insanlar çox halılar, ço çoxala, çoxala bilərlər, yenə də çoxluq təşkil eləməyəcəklər. Çünki hal-hazırda mənim gördüyüm cəmiyyət artıq adekvatlaşır və mən ümid edirəm ki, yaxın 5 il ərzində bir daha da yaxşı bir cəmiyyət görəcəyik və buna həqiqətən inan. İnşallah mən onu istəyirəm belə o sözə güvvət bu günlərdə xəritəyə yuxarıdan baxsaq 3 il bundan əvvəl e, insanlar yerində dayanmışdı. Bu gün sən demişkən irəliləyiş var. Amma necə irəliləyiş var? Sən o, deyirsən, müsbətə doğru gedənlər var. E, onlar var, okey. Amma Hı. eyni sürətdə mənfiyə doğru gedənlər də var. E, Əsas odur ki, artıq yerində dayanmırlar. Hərəkət edirlər. 1 saniyədə e, nə qədər uşaq anadolu olsa, eyni zamanda o qədər də insan vəfat edir. Yəni bu Nisbi ilə, Döv, sözsüz, o, söhbə... ə nisbi və sözsüz həyat davam edir söhbət yox öz axarına mm -hmm. gedir. Nə bilim, yəni mən öz fikrimi dedim, sən də öz fikrini bölüşdün. İnşallah ki zaman gələr bizdə heyvan hüquqları da qorunur, insan hüquqları da daha da qorunur və daha da Müsbatə doğru irəliləyər və istədiyim kimi də əxlaq polisi anlayışı ölkəmizdə polis olmasın da qardaşı dilimən polis olsun. Amma sırf mən məni mən mənim üçün düşməndir. Mənim üçün çöldə özünü apara bilməyən adam, həqiqətən insanlara hörmət eləməyən adam, özünü düşündüyən adam, tərbiyəsiz dediyin adam mənim düşməndimdir. Mən o adamı özümün asılı olaraq hələ ki səbir edirəm. Başqa hərəkət et etmirəm. Yəni qulağıma maşın taxıram və vaxtı başqa bir şey qulağısıram, çıxıb gedirəm. Yəni bu məncən yəni qəbul olmaz bir şeydir. Mənim kimi də minlərlə, yüz minlərlə bəlkə insan qəbul edir. İnşallah ki düzələr. Hə, hə inşallah ki nə vaxtsa da belə mövzuları artıq müzakirə edəndə gülərik deyən ki, ciddi qəbul edərik.